Giydiyi libaslarla müzakirələrə səbəb olmağı sevən məşhur model Demi Rose bu dəfə geymədiyi paltarlarla səs-küy salıb. Big Az'ın Super Haber TV-yə istinadən verdiyi xəbərə görə dəniz kənarında çılpaq fotosessiya edən gözəlçə qısa müddətdə yüz minlərlə ürək toplayıb. Lakin belə şəkillərin yersiz olduğunu deyərək onu tənqid edənlər də tapılıb. Bir müddət öncə model daha bir qalmaqallı status paylaşmışdı. Sanki başqa seçimim yoxmuş kimi bəzi cütlüklər mənə qrup şəklində intim münasibət təklif edirlər. Rose bu qədər açıq təkliflərin onu təəccübləndirdiyini bildirib.